Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində fəaliyyət göstərən Bakı Taksi Xidməti MMC-nin bütün taksiləri koronavirus xəstəliyinin yayılmasının qarşısını alınması üçün gündəlik dezinfeksiya edilir. Müəssisədən verilən məlumata görə bununla yanaşı sürücülər antiseptik məhlullar, spirt, əlcək, maska və lazımi profilaktik vasitələrlə təmin olunurlar. Taksilərdə sərnişinlərin avtomobildən istifadə zamanı əllərini spirtləməsi üçün spirtlə dolu xüsusi aparat yerləşdirilib. Bundan başqa Bakı Taksi Xidməti MMC tərəfindən koronavirusla bağlı müvafiq maarifləndirmə tədbirləri həyata keçirilir. Belə ki, qurumun tabeliyindəki bütün taksilərdə həm sürücülərin, həm də ki, taksidən istifadə edən sərnişinlərin koronavirus infeksiyasının profilaktikası ilə bağlı məlumatlandırılması üçün xüsusi lövhələr yerləşdirilib. Həmçinin xidmət əməkdaşlarının bu sahədə maarifləndirilməsi məqsədi ilə qurum daxilində məlumat xarakterli lövhələr də asılıb.